Mama say hello. Gəlmişəm mama yanına. Burada yaram görmüşsü də, yadınızdadır Instagramda. Hə, bu yara yadınızdadır da, burdan çıxan. O mənə qızdırma verirdi. Necə vaxt halsız eləyirdi. Heç nə hərəkətim yox idi da. Mama bir həftədir ki, 10 gündür haradasa. Artıq mən də məşğul olur da. Belə təbii öz hazırladığı bitkisəl içkilərdən verir. İndi məsələn, çox az bir yarım dərəcə, bir dərəcə qızdırmam var da. Ağlı qızdırma. Bunu içirəm. Kömək edir. Qəlbədir ki, məsələn, bizdə qızdırma olanda adətən isti bir şey içirik də. Çay içirik, ya isti bir paraşok dərmanı içirik. Amma bunlar əksinə soyuq içirlər. Buz kimi deyindir. Mamam mənə verdiyi bu çay. Bitki tərkibidir, nəsə çay dözü az. Adın deyil, amma Tayland dilində deyil deyə. Çox başa düşmürəm. Deməli, bizim bu tay mamamız mamasından şəfacılıq öyrənib, mamasından keçib bu elm ona. Maması da meyitləri yuyan imiş və otopsiya eləyirmişlər də. Cəsədləri insanlar öləndə gətirmişlər onun yanına. Xəstələnəndə necə bizim məsələn bir kənddə ya bir rayonda bir adam olur ki, şəfacıdır da o. Onun öz elmi, bilimi var. Bizim mama da onlardan 5 yaşından yanında cəsədlər açılıb, otopsiyalar eləyib, özü görüb. Neçə xəstəlik var ki, özü onu bədənə açaraq görüb. Hətta öz anası deyib ki, mən öləndə icazə verirəm də mən bədənimi də sən açasan, otopsiya eləsən, görəsən ki, mənim xəstəliklərim haramda necədir. Belə də belə gözəl, möhtəşəm bir bağ bağçası var. Özü əkir, becərir, bildiyi təbabətdən hazırlayır və insanları ilə sağaldır. Neçə-neçə insanları sağaldıb burada. Hətta xərçəng xəstələrini belə sağaldıbdır. Çox güclü qadındır, güclü şəfası var. Fəqət belədir ki, gərək onun şəfasını elə burada öz yerində alasam da. Çünki onun bu enerjisi, öz ötürdüyü bədənimdə toxunduğu elə nöqtələr var ki, akupunktur nöqtələri. O ötürdüyü enerji, bunun evindəki bu olan enerji, o təbii meyvələr, hamısı gərək burada olasan ki, o şəfanı da birbaşa öz qaynağından ala biləsən. Mən çox şadam, çox şadam ki, Kamboçiyada o tutduğum xəstəlik, çox şükür ki, mama mənə kömək elədi və sağaldım. Mamanın şirdiyi ən ləzzətli yemək budur. Həmişə bura gələndə bunu yeyirəm, massaman köri. Deməli, burada nə var? Göbələklərdir, kökdür, müxtəlif göbələyin bir neçə növüdür. Belə ispanaq kimi göyərtidir. Sonra bu nədir? Qaşıqlı gətirməyib, gətirsin göstərirəm. Bir neçə, oşum, Taylanda aid tərəvəzdir. Bu sudur, kakos südüdür. Və düyümüzdür. Thank you, mama. Bunu löpüldə edəcəm. Bu qəribə bir göbələkdir. Xoşum gəlir bundan. What is this, mama? Sour soap. Sour soap? Yeah, very good. Protect for the cancer. Very good. For the white blood. Yeah, if white people blood. Have cancer, the step four, something like that can go away. Okay. Yeah. Bunu da deyir ki, supun içinə falan qatmağa yaxşıdır. Bun yarpaqlarını supa qatırlar. What is this for, mama? This one for energy, white blood, and very good for energy. For energy. Yeah, and cancer are very good too. Cancer. Yeah, vitamin. Can you repeat the name, please? I cut that apple. Okay. Thank you. And the popular one, the noni juice. Ah, noni juice. Noni. For noni juice. Noni juice. Okay. Okay. You look the food very healthy. Okay, cool.
What is this name, Mama? Noni fruit. Noni fruit. Yeah. Okay. No, do you have on the, you know, big? Yeah. In another hotel. Not here. Not here. I have a big one for noni. Oh, big okay, one, okay. One. And can use the leaf for cooking too. The leaf for cooking very healthy. Ah, you use this for food? Yeah, for cooking. Cooking. This one I take for cooking, make the soup something. Okay. You can try bitty, very bitty, clean. Okay, let me try. Yeah. Yarfağın üstü parıldıyır da onsuz da. Mama, it's delicious, ha. Yeah, it's very nice. Healthy, yeah. And make a smoothie and eat, can let it and take, you can eat on. Yeah. Wow. Yarfağ tertemiz uşaqlar, bir tane dağda dadı var ki. Yeah, can sell too. People buy too for the meat. Otluyuram. People buy, can make in the soup very tasty. Dalamut meyvesidir. Hele balacadır. Yeyilmir. Bu da Tayland kartofudur, belə olur uşaqlar. Hmm. Harry Potter'daki o əcayib canlılar var idi, onlara oxşadıram bunu. Mama belə çıxardıbdı, yerin altından, torpağın altından. Ağac kimidir, kökün istifadə edirlər də. Kartoşka, belə də soyur. Sonra da bunu bizim üçün qızardacaq. Burada arıların rəngi də fərqlidir burada. Elə ağaçda quşu və quran kimi qruplar. Mamanın kakos ağaçları da buradadır. What happens that our body when go weak? Yeah. Virus attack, not bacteria attack. Sometimes bacteria attack, not virus attack. What's different? You know what I mean? Yeah, I understand. We are weak, the body is weak, right? Yeah. The white blood cells are very low. Yeah. And sometimes virus come up. Yeah, sometimes bacteria come. Both. We have bacteria and virus in there, you know? Right. Yeah. If the virus more strong, virus win because them fighting. Also bacteria and virus fighting? Yeah. Ah, for having more. For having more. So, but the and after that depend what you eat, you know. Mm. If normally virus 50-50 win 50-50 together. Mm-hmm. If you eat the food different, the virus can eat or bacteria can eat more. If bacteria can eat more and more energy strong and virus bacteria must win. I see. Kidney problem that come up because they go weak and something that is already there. เฮ้ยเดี๋ยวไปนะไอ้ไอ้เนาะเนี่ยนาวอ่ะกินด้วยจังเนี่ยวะไล่เป้เป็นลูกแล้วเป็นมดเป้เลยวะนี่ไอ้ดั้งเลนี่เป็นน่ะมันดีใจตายอู้นี่เวียดนาม